bir-birə yatıb keşik çəkirik ki uşağı vurar, nəvələrimi vurar, özümüzü vurar. Oğuzun Padar kənd sakini Cəmişdir Ələskərovun ailəsi illərdir bu şəkildə yaşayır. Bir neçə il öncə evində ilanlar artıq gəlib. Daha sonra getdikcə ilanların sayının artdığının şahid olub. İlandan canlarını qurtarmağa çalışsalar da heç bir faydası olmayıb. Bax o dey ilan orada yatırdı. Bax. Bir dənəsi dünənlərin bütünlən burdan birini öldürmüş. Birin qapının ağzını öldürmüş, evə girəndə öldürmüş. Va bir dənəsini bitirərim. Çağırılmamış qonaqlarla bağlı kənd bələdiyyəsinə də dəfələrlə müraciət edən kənd sakini hələlik heç bir nəticə əldə edə bilməyib. Evələrim, gəlinim, oğlum həyəcan içindəyik. Gecə-gündüz yata bilmirik. Qapıbazlar dolu ilanlar. 2 metrə qədər uzunluğu olan ilanların zəhərli olduğu ehtimal olunur. İndələskarovlar ailəsinin ümidi məsələnin ciddiliyini göz önündə tutaraq mütəxəssislərin əraziyə baş çəkməsinə qalır. Pərvanə Mustafaeva, İlham Əhmədov, Talih İbrahimov, Oğuz